Salam dostlar. Geçen sene mesela sual vermiştim. Bu 1922 yılın varlı Britanya'nın centilmenin cip darağıydı. Bunun özelliği ne dedi ki bu varlı centilmen? Cevabı bazı insanlar düz cevap verdi. Üstteki dekor gümüşlendi. Bu onların statüsünü seçildi. Həmin vaxtlar çox belə şeylərə fikir verirdilər. Məsələn, kuxnada yadınıza salsanız, gümüşü priborlar qoyurdular. Və hətta o vaxtı bizdə kolleksiyada 1880-ci ilə aid olan varlı xanımın saç və özünə qulluq eləyən naborundan. Təbii tükdən paltar şutkası. Təbii tükdən saç darağı gümüşlü bir naboru. Və çox ağır güzgü xanımlar üçün. Güzgü çox ağırdı. Bu vaxtı daşdan deyirdilər buna. Sizin komitə gözləyirik. Çox sağ olun.